Onlar bir çox hallarda hara getməli olduqlarını, kime müraciət etməli olduqlarını bilmirlər. Və burada biz sadəcə mülki şəxslərdən danışırıq. Onlar bizə yanaşırlar və yardım üçün müraciət edirlər. Onlar bilmirlər hansı imtiyazları ola bilər onların, hansı hüquqları var, hansı prosesi keçməlidirlər. Onlardan çox vaxt tələb olunur ki, müxtəlif yerlərə getsinlər. Kimsə onlara deyir, bura zəng etmisənmi, bunu etmisənmi? Biz başa düşməliyik ki, bu insanlar çox həssas qrup təşkil edirlər. Onlar başlarına gələndən şoka düşmüş olurlar. Özlərini təcrid olunmuş hiss edirlər. Bilmirlər hara getsinlər, psixoloji olaraq da çox böyük stres altındadırlar. Bir çox hallarda bu uçqar ərazilərdə yaşayan insanlar var. Tibbi xidmət o qədər əl çatan deyil, psixoloji yardım da o qədər əl çatan olmaya bilər. Ola bilər ki, kiçik işçi qrupu yarada bilərsiniz. Mən öz təcrübəmdən deyə bilərəm ki, belə çox multidisiplinar tədbirlərdə bir nəfər olmalıdır ki, bu boşluqları aradan qaldırsın. Təsəvvür edin ki, ailəniz var və siz ona artıq çörək pulu qazana bilmirsiniz, onlara baxa bilmirsiniz. Bu çox böyük stresdir bu insanlar üçün. 6 ay biz müdaxilə edib onlara dəstək olmağa çalışırıq. Bəlkə ola bilsin ki, elə bir yol var ki, məsələn, dövlət müəyyən bir prosedur düşünə bilər ki, o insanlar xəsarət aldıqdan dərhal sonra yardım görsünlər. Gəlin düzünə baxaq, 180 manat kifayət qədər pul deyil. Xəstəxanaya getmək üçün nəqliyyata ehtiyac var, Bakıya getmək lazımdır, komissiyayla görüşmək var, kağız məsələləri, sənədləşdirmə işləri var. Bu sizin uşaqlarınızın məktəb ehtiyaclarını qarşılamayacaq. Ona görə biz bu problemləri sizlə bölüşürük.